Birləşdik 2024 Beynəlxalq Əməliyyat Taktiki Komanda Qərargah təliminə cəlb edilən Azərbaycan ordusunun hərbi qulluqçuları yüksək peşəkarlıq nümayiş etdirir. Müdafiə Nazirliyindən məlumat verilib ki, Azərbaycan Hərbi Hava Qüvvələrinin hərbi qulluqçuları pilotsuz uçuş aparatı vasitəsilə təlimin digər iştirakçı dövlətlərinin PUA bölmələri ilə qarşılıqlı əlaqədə ərazinin hava kəşfiyyatını aparmaqla şərti düşmənin yerüstü hədəflərinin koordinatlarını təyin ediblər. Təlim meydançasında hücuma keçən Azərbaycan ordusunun quru qoşunlarının hərbi qulluqçuları şərti düşmən qüvvələrinin müqavimətinin qarşısını alaraq onun canlı qüvvəsini və döyüş texnikasını məhv ediblər. Qeyd edək ki, Birləşdik 2024 beynəlxalq təlimində qarşıya qoyulan bütün tapşırıqlar iştirakçı dövlətlərin hərbi qulluqçuları tərəfindən yüksək peşəkarlıqla icra edilir.